Talış mətbəxinin qalmaqallı şah əsəri. Limon dolması. Boşuna qalmaqallı demədim. Sosial mediada bu yeməyi ilk təqdim edən olduğum üçün elə ilk tənqid və təhqirlər də mənə ünvanlanmışdı. Qərara gəldim ki, hətta ölkə xaricində məşhur etdiyim bu möhtəşəm ləzzəti 2 il sonra ən orijinal resepti və hazırlanma sirləri ilə yenidən sizə təqdim edib. İşə xüsusi seçilmiş nazik qabıq limonların içinə oymaqla başlayırıq. Limonların üzərinə və içinə 3 dolu xörək qaşığı şəkər tozu səpirik. Üzərini örtəcəyi qədər qaynar su əlavə edib qapağını bərk bağlayırıq. Bilirəm, indi sual verəcəksiniz ki, bəs limonların acısı ətə keçməyəcək? 1 saat sonra suyunu dəyişib, təkrar şəkər tozu əlavə edib biraz da gözlədirik. Beləcə həm limonlar yumşalır, həm də qabığındakı efir yağını suya buraxır. Biz də o məqamda dolmanın içliyini hazırlayırıq. Soğanla qovurduğumuz ətə duz, istiot, sarıkök əlavə edirik. Sonda isə 3 xörək qaşığı limon suyu, kəklik otu, qarışıq göyərtiləri əlavə edib əsas məqama keçid edirik. Limonların içini doldurub yarısına qədər su əlavə eləyərək orta odda yarım saat bişiririk. Bu yeməyi bu günümüzə çatdıran dəyərli Tahir Əmiraslanova təşəkkür edirəm. Resept onun müəllifi olduğu Azərbaycan mətbəxində 381 çeşid dolmalar kitabındandır. Mən də özəl qonağım üçün bişirib süfrəyə təqdim etdim. Limonun isə acılığı qalmamışdı və qabığı ilə birlikdə yedik. Bəs siz necə? Limon dolması hazırlamısınızmı?